Salam dostlar, bugünləri Mərdəkan kəndində, Şıx qalasındayam. Çox gözəl, möhtəşəm bir qaladır. Dairəvi bir qaladır. Yəni Ramana qalası kimi görünüşü var da, hasarlar. Həyəti biraz balacadır. Amma özü Ramana qalası kimi dör. Yəni Ramana qalası dörd bucaqdır, bu isə yumrudur. Amma çox gözəl, möhtəşəmdir. Gəlin içinə keçin. Alt duvarının qalınlığını görürsün neçə içi belə bir şeydir və düz axıra kimi də düz axıra kimi açıq ortasında yer var və burada qəribəsi nəzədir? Burada Ramana qalası kimi Ramana qalasında girən kimi buradan çıxış var ikinci mərtəbə burada isə yoxdur burada görürsünüz hardadır qapı. Yəni bu da onun üçün o deməkdir ki, özü burada bak, kəndir var, indi kəndir sonradan salınıb. Amma o vaxtı eləsə kəndirlə çıxırmışlar bura. Ki yəni düşmən baskın eləyəndə düşmən ora çıxa bilməsin. Heç nə ilə çıxa bilməsin. İpi qaldırmışlar yuxarı, vəsö. Yəni düşmən ora yuxarı çıxa bilməmiş. İndi burada yəqin ki başqa mərtəbələr də olur, mən göstərim sizə. Burada çünki yerlər var. Mərtəbə yerləri var burada. Bak, görürsünüz bu yerləri. Yəni ola bilər ki bu taxtadan olub. Bak, bu yerlər onu göstərir. Amma əsas daşdan olan bak buradır. Bir mərtəbə burada. Bu mərtəbənin hündürlüyü demək olar ki mərtəbə hündüründədir. Və çıxış da ki eyni. Ramana qalası kimi divarın içində daş pelkanlarla bu onun ikinci mərtəbəsi sayılır burada eyni maraqlısı odur ki burada tağdır hər mərtəbələri beləsə tağdır yuxarı mərtəbəsi də eyni və bu deşiklər də ki halqa olan Yəni düşmənə gəl içəri giribsə, buradan onu düşmənin üstünə neysə atmaq və yaxud isti su, ne bilim, yağ mı belə bir şeylə atmaq üçün. Yəni düşmən heç bir anda buranı zəbt eləyə bilməz. Çox gözəl, möhtəşəm, tağ tikilidir. Bir onun tikilinə fikir verin. Çox qəşəngdir. Və hər tərəfdən də 1-2-3 pəncərələr. Və bir dənə buradan da eyni içində yuxarı yenə də çıxış divarın içindən. Yəni bu o deməkdir ki bu pelikanlar, bu cürlə divarın içindən olan pelikanlar bu memarlıq nümunələridir. Yəni görün memarlar necə işləyir varsa burada yəni 14-cü əsrdə. Yəni, indi bir dənə betondan bir şey düzəldə bilmirlər. Apalıqı ilə. Amma o vaxtı görün memarlar necə bunu düzəldirlər. Və tağ olaraq. Yəni, tağ o deməkdir ki, üstünə nə qədər ağırlığı da olsa bu əksinə sıxılır. Çökmə ihtimalı 1/100 olur, belə deyək də. Və burada belə bir balaca bir otaq da var. Hündürlüyü. Adam boyu hündürlüyündə kirvesiz daşdan qoyuluşuna çox gözəl bu pəncərə və bir belə bir yer. Bura zənnimcə ayaq yolu kimi çünki bizə Ramana qalasında da bu var. Belə bir yer Ramana qalasında da var. İkinci mərtəbədə. Tağı görürsünüz gözəldir. Və buradan da yuxarı çıxış. Və bu qalanın tavanına çıxır. Və yumura qala. Və burada görürsünüz bir başqa cürlədir. Ramana qalasında bu bürclər var, amma belə bir şey yoxdur. İkisinin arasında var Ramana qalası, bunda amma arada var. Yəni, laf gizlənib buradan oxla atmaq üçün
Ve çok güzel buradan da Mərdəkan kəndi. Yani buradan deyilənə görə bu dəniz indi hal-hazırda buradan biraz uzaqdadır. Uzaqdadır. Buradan heç baxanda kameranı görsəm ama belə görsənir. Ama deyilənə görə o vaxtı dəniz yaxında olub. Yani bu Cəzətçi qalaları bu dənizdən gələni. Ve buradan da yani burada neysə görəndə buradan obrusu qalaya Mərdəkan qalasına və görsənir orada Mərdəkan qalasına və oradan da indi hal-hazırda evlər olduğunu göstərmir ama əslində Ramana qalası ilə bu qala yox Mərdəkan qalasının üstündən Ramana qalasının üstü görsənirmiş. İndi ola bilər ki evlər çoxdur deyənə evlər çoxdur ona görə görsənmir. Yani gördüyünüz kimi çox gözəl bir möhtəşəm bir qaladır. Yani Bakıda belə qalalar çox olub. Uzunluğunda olub, Balxanda olub, Nərdivanda indi də var. Yani hər kənddə deyim olar ki bizdə qala olub Bakıda. Amma çoxsu dağılıb tökülüb o vaxtı. İndi hansılar ki qalıb onlara da bugün də burada da iş gedir. Yenə də bildiyimiz kimi Bakı Abadlıq şirkəti və burada da gözəl bir iş görürlər. İndi hal-hazırda qalanın özünə hələ başlamayıb var, həyətindən başlayıb var. İnşallah qalanın özünə təmir edəcəklər. Yəni, yenə də bu qalalara təzədən bir nəfəs verilir. Bildiyimizə görə Ramana qalasında da 50-ci ildə təmir olunmuşdu. Yəni, restorasiya olunmuş daha doğrusu. Və Mərdəkan qalası da 49-cu ildə. Və burada həmçinin. İndi bir daha bu qalalara bir daha restorasiya olunacaq və bir getdi inşallah bir 200 ildən sonra nə bilim 100 ildən sonra inşallah ki gələcək nəsillərə ötürmək üçün gələcək nəsillər inşallah onu özləri restorasiya edərlər bizdən sonra. Yəni belə çox gözəl və möhtəşəm bir qaladır. Mərdəkan kəndi.